3 dekabr 2009-cu ildə Ukrayna Daxili İşlər Nazirliyinin Cinayətkarlarla Mübarizə İdarəsinin əməkdaşları Kiyevdə yenidən Rövşən Caniyevi saxlayırlar və Qolosevski rayon məhkəməsi onu 40 sutka müddətində dəmir barmaqlıqlar arxasına göndərir. 10 gün sonra isə Lənkəranskini Azərbaycana ekstradisiya edirlər. Prokurorluq Caniyevə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228.1-ci maddəsi qanunsuz silah saxlama ilə cinayət işi qaldırıldığını bəyan edir. 2010-cu ilin 29 yanvarında başlanan məhkəmə prosesi mart ayında yekunlaşır və prokurorun ona 12 il həbs cəzası verməsi tələbinə baxmayaraq, hakim 2 il 9 ay islah olunmasının yetərli olduğu haqda qərar çıxarır və bu müddətin ilkin istintaq zamanı Caniyev tərəfindən oturulduğu bəlli olunduğundan Rövşəni məhkəmə zalından azadlığa buraxırlar. 2 gün sonra Lənkəranski Azərbaycanı tərk edir. Onun nüfuzu Rusiyada, Ukraynada böyük olduğu kimi, Azərbaycanda da böyükdür. Sadə xalq nümayəndələri kimi vəzifə sahibləri də Caniyevin nüfuzundan və şəxsi keyfiyyətlərindən danışmaqdan çəkinmir. Milli Məclisin deputatı Fəzail Ağamalı mətbuata açıqlamasında Rövşən Lənkəranski haqqında bu fikirləri söyləyib. Bəzi adamlar elə düşünürlər ki, Rövşən Lənkəranski qəddardır, baş kəsəndir. Amma o elə insan deyil. Rövşən haqsızlığa yol verməyən bir insandır. Onun haqqında söylədiyim fikirlərin hamısını çox ciddi demişəm. Mən özüm millət vəkiliyəm. Fikirlərimdə hər hansı bir epitet, şişirtmə yoxdur. İstəyirəm ki, hər kəs Rövşən Lənkəranskinin kifayət qədər hörmətə, rəğbətə layiq olduğunu bir daha görsün. Hər bir Azərbaycan övladı ona hörmət etməlidir. Çünki Rövşən Azərbaycanı çox istəyir. Moskvaya gələn Caniyev az müddət ərzində Azəri avtoritetləri arasında nüfuzunu artırır. Ancaq onun rəqibləri də az deyildi. Oğru aləmində böyük nüfuz sahibləri olan Baxış Əliyev, Yusif Əliyev, Rusiya mafiyasının liderlərindən sayılan Aslan Usayanın klanına daxil edilər. News və MBN informasiya agentliklərinin yaydıqları məlumata görə, Rövşən hələ 2009-cu ildən başlayaraq Moskvadakı tərəvəz məhsulları biznesini öz əlində cəmləşdirmək niyyətində idi. Bu dövrdə Detxasanın başı, Kutaisi qruplaşmasının lideri Taryel Anyani ilə razborkulara qarışdığından tərəvəz qalma-qalına vaxt ayıra bilmirdi. İspaniya hökumət dairələrinin Osiya ləqəbli Sergey Butorini Rusiyaya təhvil verməsindən sonra buradakı mütəşəkkil cinayətkar qruplaşmalar arasında münaqişələr, toqquşmalar böyüyərək müharibə müstəvisinə yüksəldi. Osiyanın nəzarətində olan Orexova cəmiyyətinin milyonlarla dollar dəyərindəki bankları, bazarları, ticarət mərkəzlərinə kənardan əllər uzanmağa başlanıldı. 1990-cı illərin əvvəllərində olduğu kimi, indi də Moskvadakı qruplaşmalar bu tortdan bir tikə qoparmağa can atdı. Cinayətkar qruplaşmalar üçün müvəqqəti də olsa, sahibsiz qalan biznes strukturları uğrunda mübarizə, düşmənin zərərsizləşdirilməsinə yaxşıca fürsət yarandı. Oğru aləmində böyük nüfuz sahibi Andrey Golubevin qətlini Moskvadakı Azərbaycanlı avtoritetlərin adına çıxmaqla Rövşənə yaxın adamların aradan götürülməsi prosesi başlandı. Golubevin 7-sinin səhəri günü Skifin döyüşçüləri Vernisaj bazarında avtomatdan açdıqları atəşlərlə cinayət aləmində öz yerləri olan Verdiyev və Hüseynovu qətlə yetirdilər. İzmailova bazarında da Azərbaycanlı qanı axıdıldı. Yarmarkanı nəzarətdə saxlayan İqbal Nəcəfov güllə barana tuş gəldi. Qatillər Kalaşnikov avtomatı və iki tapancanı hadisə yerində tullayaraq aradan çıxmağı bacardılar. Xəstəxanaya çatdırılan Nəcəfovun bədənində həkimlər 15 güllə yarası saymışdılar. Versiyalardan biri və ən başlıcası bu qətillərdə erməni barmağının olması idi. Erməni avtoritetlər nəyin bahasına olursa olsun, Azərbaycanlılara məxsus AIST, Ağdam, Belay Parus, Ağdaş və s. 30-a yaxın restoran, kafe, barları, Tushino, Luzhniki, Lefortovo, Bauman, Butyrskaya, Leonozovskaya bazarlarındakı satış obyektlərini, Kursk, Belarus, Pavelesk vağzallarında taksi daşımalarını ələ keçirməyə çalışırdılar. Qeyd etmək lazımdır ki, bu işdə erməni oğrular daha böyük mütəşəkkillik göstərir və çox vaxt da istəklərinə nail olurdular. Azərbaycanlı oğru və avtoritetlərə qarşı bir-birinə düşmən erməni xaçataları da birləşərək mübarizə aparırdılar. Qriqori Farzadyan, Hamlet Ziroyan, Vachikos Tetevosyan, Misha Bagdasaryan, Aşot Givoyan, Aram Haybyan, Mariak Albert, Baron Baroyan və başqaları bir araya gələrək hərəkət planı cızırlar. Onların planında Moskvada böyük nüfuz sahibləri sayılan Yardımlı Rüfət, Elman Cəfərov,
Tovuzlu Kamal Ayamalı Kamal Tapdıqoğlu, Akif Abbasov, Aslançik ləqəbli Qalib Aslanov, Elik Ayamalı Eldar Talıbov və başqalarının sıxışdırılaraq Moskvadan uzaqlaşdırılması, bu mümkün olmadıqda adlarının qara siyahıya salınması dururdu. RIA Novosti onu da yazırdı ki, Moskvadakı Kopteva, Solnseva, Turşino qruplaşmalarının liderləri və hətta Usayan da Azərlərlə erməni qangsterlər arasında vasitəçilik etməyə, barışıq yaratmağa səy göstərsələr də, strelkaların müsbət nəticəsi olmayıb. RIA Novosti və MBN agentliklərinin məlumatına görə, 2010-cu ilin sentyabrının əvvəllərində Rövşənin yaxın tərəfdaşlarından biri Vaqif Tukanov qətli etirilir. Olaydan 2 həftə sonra, yəni ayın 16-sında Moskvada Aslan Usayana sui-qəsd təşkil olunur. Hadisədən bir gün əvvəl Ukrayna güc orqanları Kiyevdə Rövşəni saxlayaraq KPZ-yə oturtmuşdular. Prime Crime-ın yayımladığı xəbərə görə, Caniyev Moskva-Kiyev qatarından düşərkən perronda əməliyyatçılar tərəfindən gül çiçəklə qarşılanmışdı. Oğrunun gəlişi barədə kimdənsə müfəssəl xəbər alan xəfiyyələr birbaşa Şimona girişmiş və Caniyevdən saxta sənədlərini harda gizlətdiyini soruşmuşdular. Ukrayna Cinayətkarlarla Mübarizə İdarəsinin rəisi Aleksandr Plujnikin verdiyi xəbərə görə, Lənkiranskinin üstündən 3 saxta pasport tapılmışdı. 2 xarici sənətdə Caniyevin foto şəkli yapışdırılsa da, Ukraynalı soyadı yazılmışdı. 3-cü pasport isə familiyası başqa olan Azərbaycanlı vətəndaşa verilmişdi. Amma burada da şəkil Rövşəninki idi. Usayan hələ xəstəxana çarpayısında yatarkən, başına toplaşmış yaxınlarına demişdi ki, onun sifarişçisi Lənkiranskidir və Kiyevdə həbs olunmaqla özünə, güya sui-qəsdə barmağı olmadığına dair alibi yaratmağa çalışıb.